Akşamınız xeyir, əziz dinləyicilər, tamaşaçılar. Mən yazıcı, hamı tanıyır da, yazıcı, filosof, tarixçi, biolog, astrofizik olsam da, yəni birbaşa siyasətlə əlaqəm olmasa da, amma biz də dünya vətəndaşıyıq, biz də bir dünyada yaşayırıq, hamı kimi mən də bir dünyada yaşayıram, hamımız kimi mən də bütün bəşəriyyət kimi mən də dünyada baş verənlərdən asılıyım. Dünyada da gördüyümüz kimi son vaxtlar yaxşı hadisələr baş vermir. Bütün dünya dinc ikən, hərə öz işi ilə məşğul ikən, birdən-birə Rusiya adlı uçsuz-budaqsız nəhəng bir imperiyada hakimiyyət başına yumşaq desə qəribə bir məxluq gəlir. Bu adamın gecə-gündüz dərdi səri öz keçmiş həmən Sovet İmperiyasını, Sovet İttifaqını bərpa etməkdir. Bu adam tamamilə hamının qeyd etdiyi kimi, bütün dünyada bu saat deyildiyi kimi əməlli başlı dəlidir. Amma dəli olmaqla bərabər həddindən çox hiyləgər, mühiti başa düşən, şəraiti qiymətləndirən bir adamdır. Düzdür, onu deyirlər ki, o reallıqdan uzaq yaşayır. Xeyr, o reallığı çox gözəl bilir. O dünyanın real vəziyyətini hamıdan yaxşı dərk edir. O sadəcə olaraq bütün Avropa dövlətlərini, yəni onun bu saat rəqibləri olan Amerikada onların arasında olmaqla hamısını dişinə vurub tanıyır. Necə ki, uşaqlar yumurta döyüşəndə alıb deyirlər, ver baxım, baxıb vurur, sonra görür ki, bunu vurmaq olar, bununla döyüşmək olar, ya da olmaz, onda bilir. Putin də bunların hamısını dişinə vurub, tanıyır və ona görə də bu cür günün günorta çağı, ona heç bir zərəli olmayan, əksinə sənin onun iki dənə böyük vilayətini ələ keçirdiyin, halda böyük bir hissəsini, səfalı, ən səfalı yerini, Kırımı ələ keçirdiyin halda təzədən bunlarla kifayətlənməyib, böyük ordu götürüb Ukraynanın üstünə düşüb. Bütün Avropa dövlətləri, ABŞ dövləti sanksiyalarla hakim salır, qışqırır, müxtəlif bəyanatlar verir, hədələr gəlir, təhdidlər edir. Amma ortada heç nə yoxdur. Hətta Ukraynaya, tək qalan Ukraynaya heç silah yardımı da etmirlər. Ukrayna tək qalıb, balaca 40 milyonlu Ukrayna, 140 milyonlu Rusiya. İndi söhbət əhalinin sayında deyil. Söhbət texniki cəhətdən əlbəttə Rusiya qat-qat Ukraynadan üstündür, 10 qat. Qoşundakı nə qədər istəsinin, elə bilərlər, Ukraynanın müharibə təcrübəsi yox, amma Rusiyanın təcrübəsi var dönə-dönə müharibədən, 2-ci dünya müharibəsindən sonra. Hazırda Suriyada da 20 ildir müharibə aparır, bütün taktikaları bilir, strategiyaları bilir və bu adam birdən-birə qoşun yeridir. Nədir? Çünki bunun istədiyi adam Ukraynada Yanukovic adlı birisi hakimiyyətə gəlmişdi, Ukrayna xalqı onu sevmədi, yıxdılar və demokratik yolla Zelenski adlı bir artisti, aktyoru, şovmeni gətirdilər, prezident elədilər. Bu da Putinin çestinə dəydi, qəzəbləndirdi, hiddətləndirdi. Putin ki, birindən qəzəbləndi, hiddətləndi, vay onun halına. Çünki Putin riskə getməkdən qorxmur. Hər halda belə deyir. Və nəticədə bu hadisə baş verdi. Gördüyünüz kimi minlərlə, yüz minlərlə Rus cavan uşaqları, tankların, müxtəlif hərbi maşınların, təyyarələrin, raketlərin üstündə hücum edib Ukraynanı viran qoyurlar. Baxın, Xarkov nə gündədir. O boyda qədim, gözəl şəhər artıq bir dənə salamat binası qalmıyor. Eləcə də başqa şəhərlər.
Ama ahı Ukrayna halkı başka hallara benzemir. Yeri gelmişken geydirim ki, niye Kazakistan'dan Putin çıktı? Katiyen çıkmazdı, onun arzusuna uygun idi. Fırsat idi, girmişti. Ama Kazak halkı gazabli halktır. Gazablendi, hiç ne bilmirler. Ölüm ne olduğunu bilmirler. Ölümden korkmurlar. Ona göre bunu Putin güzel bilirdi. Ona göre Kazakistan'dan hamının təcibine sebep olup Kazakistan'dan çıktı. Çünkü çıkmasaydı her gün eləcə mitingler, her gün eləcə Rus oradaki Rus işgalçılarına hücumlar, baskınlar olacaktı. Ona göre Kazakistan'dan çıktı. Ama Kazakistan batıları görürsünüz mü? Putin'in meselesi, müharibəsi BMT'de sese koyulanda keçmiş sefer respublikalar içinde ancak Kazakistan Putin'e ses verdi. Azerbaycan da doğru hareket edip bir taraf kaldı. Çünkü bu sahada bugün doğrudan da Azerbaycan da doğru siyaset yeridir. Çünkü balaca Putin'le tokuşsun, iki saate gelip Azerbaycan'ı alacak, bunu hamı bilir. Bu açık aşkardır çünkü Azerbaycan hala Rusya ordusu hala, Azerbaycan teknikası hala, Rusya teknikası hala. Ona göre doğru hareket edildiler. Ama yakışır ki öz adını nispeten korudu, şerefini korudu. Bir taraf kaldı. Yani ne Ukrayna'ya Azerbaycan ses verdi, ne de ki Rusya'ya. Bu doğruydu. Buna göre de yazısı Çingiz Abdullayev internete yazıp ki bəs bizim hükümet, bizim devlet partisi Biden'le de ağıllı, Fransa prezidentine daha mənalı, tamam mənasızdır. Biden axmaqdır, İngiltere partisi riyakardır. Ama bizim hükümet doğru hareket edilir, hamısından ağıllıdır. Bu olabilir. Bu doğrudan da bakırsan bu hadiselere görür, doğrudan da beledir. Azerbaycan, Ukrayna mesela müharibesinde çok doğru mövqe seçib. Yani ne onlandır, ne bundan. Kalıp kenarda, çünkü deyende de deyir, benim ne işim var, ben sana karşı, sana karşı çıkmıram ki Rusya, yok. Ukrayna da deyir, biz de dostuduk, geldim biz de, kardeş olduk, şekil çektirdik, neyledik. Niye bəs bizə deyir, mən sənə qarşı çıxmıram ki? Yox. Ona görə heç biri Azərbaycanla düşmən deyil. Əlbəttə bu doğrudan da doğru siyasətdir. Amma yeri gəlmişkən, məqsəddən kənar olsa da bir iki kəlmə deyim ki, Cənab Çingiz Abdullayev, bəs bizim daxili siyasətimiz necədir? Bundan danışmırsa, danışa da bilmirsən. Niyə 2 milyon Azərbaycanlı gedib Rusiya, hələ Avropanı demirəm, Rusiyaya qaçıb? Deməli, Rusiyada da həyat, iqtisadi həyat Azərbaycandan yaxşıdır ki, bu qədər adam gedib orada yaşayırlar. Hətta bura bizimkilərə yardım edirlər, kömək edirlər. Belədir, belədir. Bu belə. İndi Putin bu yırtıcı dəlixana sakini ki, dəlixanadan qaçıb, özü də bunkerdə yaşayır. Hamıdan korkur, bütün etrafdakilardan, öz generallarıyla 100 metr aralıda oturup danışır. Öz generallarıyla, en sadakatli generallarıyla. Ona göre meseleye her taraflı bakmak lazımdır. Bəli, Ukrayna tek kalıp, Putin Avropanı dişine vurup, bilir ki, bunlardan heç nə çıxmayacaq, mənasız, boş, faydasız sanksiyalardan başqa heç nə edə bilməyəcəklər. Ona görə girib Ukraynanı dağıdır, viran qoyur, həm özünkilər qırılır, cavan adamlar, həm də Ukraynalılar qırılır. 10 minləri keçib artıq qırılanların sayı, amma müharibə davam edir.
Putin de gece gündüz ha kü kırgın kıyamata bakmayarak bir el çekmeyeceğim. Ukrayna'da hakimiyet değişmelidir. Bizden özür istemelidirler. Yanukovych hakimiyete gelmelidir. Zelenski hapsolmalıdır. Sizde faşizmidir. Sizde Banderaslardır hakimiyette. Evvelen bilmirəm okucular bilir, tamaşaçılar bilir ya yok. Faşizm sözünde heç bir təhkirramız şey yoktur. Faşizmin İtalyan dilinde bir çəngə ot deməkdir, quru ot. Sözün mənası budur, hərfi mənası. Qaldı ki, faşizm İtalyada yaranıb. O da millətçi bir formadır. Necə ki, bütün ölkələr millətçidir. İtalyanda Mussolini millətçiydi və adlandırmışdı öz dövlətin faşizmi. Yəni bir dəstə çəng ot kimi, yəni əlbir. İndi bunu göy hələ dillərinə alıblar, onlardır, Putin bu yəndəndir onlara faşizm, Ukraynalılar da, Avropalılar da Putinə deyirlər faşizm, faşizm. Bu faşizm sözünə heç bir təkrarımız şey yoxdur, bunu bir dəfəli bilin. Almanya'da heç o faşizm olmayıb, Almanya'da nasizm olub, milletçiliğin ən sərt forması olub. Bu belə. İndi bəs bu nə vaxtadan davam eləyəcək, necə olacaq? Mən öz şəxsi düşüncələrimi, öz mühakimələrimi əsasən izləyirəm ki, Putin görür ki, Avropadan heç bir qəti hərəkət olmayacaq, ona görə davam eləyəcək. Əgər Ukraynadan başqa 10 gündür müharibə gedir, hələ konkret olaraq bir-iki kiçik yeri alıblar bütöv. Hələ Rusiya heç bir Ukrayna şəhərini ala bilməyib. İndi təsəvvür edin ki, ikinci bir dövlətlə başlasaydı müharibə, tutalım Fransa, laf belə Polşa, ucay Rusiyanın ora girib, orada da belə müharibə aparmağa gücü olmayacaqdı. Onsuz da ucay qüdrəti tükənib, olmayacaqdı. Amma bu yoxdur. Hamısı dillə, hay qardaşı, hay beləyi, hay siz haqlısınız, hay Rusiya faşizmdir, bundan da bir şey çıxmayacaq. Ukraynalılar qırılır. İndi nə vaxta qədər çəkə bilər? O asılıdır Ukrayna xalqının xarakterindən. Ukrayna xalqının mənliyindən, Ukrayna xalqının azadlığını qiymətləndirməsindən və bu kimi yüksək keyfiyyətlərdən asılıdır ki, Putin'in axırı qüvvəsi tükənsin və yavaş-yavaş quyruğunu qısıb, çəkilib getsin. Belarusiya çətin girə müharibə eləyə, çünki həm qonşudurlar, necə olsa qardaş hallardır, həm də ki, Belarusiya kimdir ki, nədir ki? Ona görə, yəqin ki, bu son bir 10 gündə hələ bu müharibə çəkə bilər. 10 gündə belə qırğınlar, hər şey Ukraynalıların əlbəttə dözümündən asılıdır. Hər şey müqavimət hissindən asılıdır. Bir xalq ki, son nəfəsinə kimi başladı mübarizəyə, onun qabağında dayanmaq olmur. Keçən əsrin 50-60-cı illərində Fransanın 100 illik müstəmləkəsi olan Əl-Cəzair ayağa qalxdı. Dedi ki, mən artıq müstəqil olmaq istəyirəm. Necə? Fransa ki, hara, Əl-Cəzair hara. Fransa başladı müharibəyə. İndi 10 gündə hələ Ukraynada Rusiya, Ukrayna müharibəsi gedir. Amma Əl-Cəzairdə 10 il müharibə gedir. 10 il Əl-Cəzair xalqı Fransa kimi qüdrətli bir dövlətlə vuruşub. Bu 10 il ərzində 10 milyon əhalisi olan cəmi Əl-Cəzair 1 milyon oğlunu qurban verdi. 1 milyon Əl-Cəzairli özünü qurban verdi, həlak oldu. Axırı 10 ildən sonra Fransa gördü ki, mümkün deyil. Hər yanda dedilər Fransaya, əşi, bəsli dayı, əlçək. Görürsən, bu o xalqı, bunlar əl çəkmirlər. Ona görə Fransa xalqı Əl-Cəzairə müstəqillik verməli oldu. Bu mənada hər şey qeyd etdiyim kimi Ukrayna xalqının özündən asılıdır. Onun xarakterindən asılıdır, onun mübarizə əzmindən asılıdır,
onun azadlığı necə qiymətləndirmək asılıdır. Məsələn, biz azadlıq, müstəqillik, bu bizim xalq üçün bunlar boş-boş sözlərdir, heç nədir. Lyuboy Hasan girsə bura, Rusiya girsə, 1000 nəfərlə də girsə, asanca Azərbaycanı, indi dövlət, ordu falan sözsüz ki, mümkündür. Yəni, xalqın təbiətində o yoxdur. Hətta dövlət başçısı necə bax gördü Qazaxıstanda. Qazaxıstanda dövlət başçıları Nazarbayev. Rusiyaya yaltaqlandılar, elədilər, amma görsən, xalq dönmədi. Xalq qalqdı ayağa, xalq yıxdı. Həm Nazarbayevi, həm də Rusları, Rusları çıxartdı. Hər şey xalqın əzmindən asılıdır. İndi Ukrayna xalqı nə qədər dözə biləcək, nə qədər bu xalqın dözümü olacaq, o qədər və nə qədər Rusiyanın qüdrəti var, nə qədər Rusiyanın ehtiyatı var, nə qədər Rusiyanın iqtisadiyyatı buna imkan verir. Çünki iqtisadiyyatı biz görürük ki, ağır günlər keçirir. Bütün dünya sanksiyaları elan edib, görürüz, məlumdur. Bütün banklar dayanıb, işləmir. Amma ehtiyatı çoxdur, ehtiyatı zəngindir. Məsələn, elə şəxsən Putinin deyir, 100 milyard dollar banklarda gəliri var. 100 milyard. İndi Putin kimi başqalarının da doğuludur orada milyarderlər. Hamısı öz müəyyən, öz banklardakı pullarından götürəcək. Avropanın dediyinə baxmırlar, istədikləri vaxt, istədikləri qədər pulu götürəcəklər. Çünki Avropa riyakardır. Avropa tarix boyu görmüşür Avropalılar kimdir. Öz azadlıqları olanda əlbəttə ayağa qalxırlar, vuruşurlar, ölümə gedirlər. Amma nəyinə lazımı, doğrudan da nəyinə lazımı, fransızlar gəlsin burada Ukraynaya, qoşulsunlar Ukraynalara, qırılsınlar, yüzlərlə qurban versin. Nəyinə lazımı, heç bir dənə qurban vermələrinə Fransa razı olmaz. İngiltərədə elə də, başqaları da eləcə. Çünki dünyada hərə öz taleyinin sahibidir. Necə ki, biz necə öz taleyimizin sahibiyik? Həm cənubda, İranda görürsünüz də nə gündədirlər? Heç yanda adları yoxdur, 30 milyon bir xalq var, yoxdur, dünyada heç kim bilmir və heç kimin də vecinə deyil. Çünki xalq deyil. Şimalda da ki, vəziyyətimiz belədir, bunu da görürük. Baxmayaraq ki, prezidentin xarici siyasəti çox doğrudan da məqsədə uyğundur. Hamının ürəyindəndir və biz də Ukraynalı hadisələrə qarışmırıq. Ən geci uzağı 10 gündə bu hadisə çəkəcək. Ya Rusiya tükənəcək, onda Putin də ölümə məhkum olacaq. Yəqin ki. Amma bəlkə də Rus xalqı o qədər mülküdür, o qədər acizdir, o qədər qorxardır, o qədər heysiyatsızdır. Ki, bəlkə də gəndə Putinə də məğlub olandan sonra, qaydandan sonra da bəlkə Putin yenə də qaldı, yenə də oldu. Çünki Rus xalqından hər nə gözləmək olar. Halbuki, bütün ölkələrdə belə bir balaca məğlubiyyət baş verəndə ölkə başçısı ya qaçır, ya özün güllə ilə vurur, ya da ki, ələ keçirilib həbsxanaya atılır. İndi hansı olacaq bunların? Hansı baş verəcək, onu da yaxın 10 gündə, 15 gündə görəcəyik. Yenə də qayıdıram sözümün əvvəlinə. Azərbaycanın daxili siyasəti ədalətli deyil. Azərbaycanlılar bu qədər az maaş, bu qədər az pensiya almağa məhkum olublar. Onlar buna layiq deyillər. Bir daha müraciət edirəm. Bunun ən parlaq nümunəsi mənəm. Mən Sorbonna Universitetində saatlarla, akademiyasında saatlarla danışa bilərəm. Saatlarla adamlar Sorbonna Universitetinin akademikləri ağızlarını açıb qulaq asarlar. Çünki mən nələri bilirəm? Dünyada məndən başqa heç kim bilmir. Loğalıq deyil. Mən bütün dünya fəlsəfəsini, bütün dünya tarixini, bütün dünya tarixçilərini, bütün dünya astrofiziklərini,
bütün kainatın kuruluşunu, hamısını mən elə izah edə bilərəm ki, məndən başqa heç kim o cür izah edə bilməz. Amma mənim kimi adamı 55 cildlik külliyyatı çap oluna və bu külliyyat nə külliyyatdır, burada nələr var, əsərlərimin 29-cu cildidir, burada nələr var, bir mən bilirəm, bir Allah bilir. Və mən kimi bir adamı 290 manatla yaşamağa məcbur edib. Məcbur edirsən, cənab, bu insafdırmı? İnsanın ya insafı olar, vicdanı olar, ya ağlı olar. Heç olmasa üçündən biri olsun da. Nə vaxta qədər bu cür yaşayacaq, gözləyirəm. Hasansa kimsə gəlib 20 manat verəcək, bir dənə kitab alacaq, bir də bir gün dolanacaq. Əziz tamaşaçılar, yəqin ki, Avropada da siz varsınız, Rusiyada da varsınız, Azərbaycanda da varsınız, qonşu ölkələrdə də varsınız. Mən öz vəziyyətimi sizə danışdım, onu təkrar eləmək istəmirəm. Amma sizə xatırladım, göstərim ki, mənim Azərbaycan Kapital Bank'da hesabım var, hesabımın nömrəsi var. Əgər istəyirsiniz mənə yardım etməyi və bu 86-87 yaşına keçmişəm, bundan sonra da az çox yaşamamızı istəyirsinizsə, yeni kitablarımın nəşr olunmağını istəyirsinizsə, siz əlbəttə bu nömrəyə yardım edə bilərsiniz. Belədir. 67-68 Yenə 67-71-76-76 iki dəfə 62-89 Əlisa Nicat. Sağ olun, bu başdan hamınıza təşəkkür edirəm, minnətdaram.